Bugün Zira UEFA Konferans Ligasında playoff mərhələsinin ilk oyununa çıxacaq. Rəşad Sadıqovun baş məşqçisi olduğu komanda Kipirdə Omonyanın qonağı olacaq. Mətbuat konferansında rəqibin təcrübəli və keyfiyyətli futbolçulardan təşkil olunduğunu bildirən komandamızın çalışdırıcısı azarkeşləri gərgin və maraqlı mübarizənin gözlədiyini bildirib. O, əsas məqsədlərinin ilk görüşdə sərfəli nəticə əldə etmək olduğunu dilə gətirib. Vaxtilə Qarabağ və Qəbələyə qarşı çıxış edən Omonya klubu Azərbaycan futbolu üçün tanış rəqib olsa da, hazırda klubda yeni baş məşqçi və oyunçuların olduğunu da qeyd edib. Xatırladaq ki, görüş bugün saat 21-də başlanacaq. Qarşılaşmanı Estoniyalı Yuri Fritscherin başçılığı etdiyi hakimlər briqadası idarə edəcək. Əlavə edək ki, cavab maçı bir həftə sonra Bakıda olacaq.